Ben burada geniş çıkış eleme fikrim yoktu. Ben Texas seçkilerinde olduğu kimi öz siyasi platformam ben elə bilirəm ki, Azərbaycan deputatları içərisində yeganə bir mən öz siyasi platformam olmayan deputat kimi çıxış eləmişəm. Mən hər yanda bəyan eləmişəm, bugün də bəyan edirəm. Mənim platformam xəttə və kazım Heydər Əliyev xəttə və kazım.